videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Bəzi insanlar yeməklə birlikdə su içməkdən qorxurlar və hesab edirlər ki, bu mədə turşuluğunu azaldacaq. Publika az xəbər verir ki, həkimlər bu fikirlərin əsassız olduğunu bildiriblər. Belə ki, Hemotest Laboratoriyasının gastroenteroloqu Yekaterina Kaşuk qeyd edib ki, yemək zamanı və yeməkdən sonra həm su, həm də qəhvə və ya çay içmək olar. Sağlam mədaltı vəzi həmişə kifayət qədər həzm şirə ifraz edir. Yemək zamanı və yeməkdən sonra orta miqdarda su içmək, əksinə daxil olan qidaların parçalanmasına və qida maddələrinin udulmasına kömək edəcək. Su həzmi yaxşılaşdırır, xüsusilə qış aylarında daha çox su içməliyik. Qışda həm daha hərəkətsiz həyat tərzinə keçirik, həm də xəmir yeməklərinə daha çox üstünlük veririk, ekspert portala danışıb. Eyni zamanda gastroenteroloq qəhvə və spirtin bədənin susuz qalmasına səbəb olduğunu vurğulayıb. Buna görə də bu içkilərin hər porsiyası üçün eyni miqdarda qazsız su içmək tövsiyə olunur. Həm də şəkərli içkilərdən imtina etməyə çağırıb. Terapevt Svetlana Tronko isə vurğuluyor ki, qida mədədə təxminən 4 saat həzm olunur və su demək olar ki, orada qalmır və bağırsaqlara daha çox hərəkət edir. Mədəyə yemək daxil olanda adi su kimi turşuluğu azaldır. Lakin buna cavab olaraq, mədənin vəzi hüceyrələri istədiyiniz dəyərə çatana qədər xlorid turşusu istehsal etməyə davam edir. Odur ki, yeməklərlə birlikdə su içə bilərsiniz, terapevt qeyd edib. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.